Memar-novator Muxtar Erturan deyir ki, Azərbaycanlı memar və türkəli mühəndislər tərəfindən qarşılıqlı dostluğun bir millət, iki dövlətin rəmzi olacaq. Memorial abidə dünyada ilk olacaq. Bu, Azərbaycan və Türkiyə mühəndislərinin birgə əməyidir. Nəinki səngərdə, döyüşdə, iqtisadi və ticari əlaqələrdə, həmçinin memarlıq sahəsində də bir nümunə olaraq. Bu, Zəfər Muzeyi gələcək nəsilə dostluğun, qardaşlığın və birliyin rəmzi kimi qalacaq. Bu, həm də memarlıq sahəsində iki dövlətin memarlarının və mühəndislərinin bir töhfəsi olacaq. Milli atributlarımız olan Aypara və 8 Gülşəli ulduz şəklində ultra-müasir, çox mərtəbəli kompleksin iki girişi olacaq. Hilal formasında olan abidənin teleqüllənin qərb hissəsində inşası nəzərdə tutulub. Kompleksi eyni anda 350-500 nəfərin ziyarəti mümkün olacaq. Birinci mərtəbənin atrium hissəsində dairəvi Turan birliyini əks etdirən gerb Azərbaycan bayrağının üç rəngli simvolları ilə əhatə olunacaq. Bu simvolların üzərində vətən müharibəsi şəhidlərinin adları fosfor tərkibli nanoboya ilə yazılacaq. Konsepsiyaya əsasən memorial kompleksin tərkibində soyqırımı adlanan otaqlarda olacaq. Burada 3D holoqram və dizaynlardan istifadə olunaraq sinema müzeyi formatında 20 yanvar Xocalı faciəsinin ən dəhşətli görüntüləri son texnologiyalardan istifadə edilməklə vizual qrafika vasitəsilə nümayiş olunacaq. Ziyarətçilər bu zallara xüsusi hərəkətli horizontal eskalatorlar vasitəsilə daxil olacaqlar. Hərəkətli eskalatorlar üzərində olan insanlar bir dəqiqə ərzində zaldan keçərək müasir texnologiya sayəsində Xocalı faciəsini 20 yanvar qətliamını canlı olaraq izləyəcəklər. Gələcəkdə 8 noyabr Zəfər marşı ilə hərbi zirehli texnikaların paradı üçün kompleksin landşaftının dairəvi formada olması nəzərdə tutulub. Biz döyüş meydanında bu qələbəni qazandıq. Şəhidlər verərək bu qələbəni qazandı.